Prezident İlham Əliyevin ölkəmizə rəhbərlik etdiyi 2003-2023-cü illər çox əsirlik milli dövlətçilik tarihimizə bənzəri olmayan qızıl dövr kimi düşmüşdür. Məhz buna görədir ki, ötən dövr ərzində keçirilmiş 4 prezident seçkisində Azərbaycan xalqı öz gələcəyini yalnız Prezident İlham Əliyevə etibar edib. 2003-2022-ci illərdə Azərbaycanda ümumi daxili məhsul 7,3 milyard dollardan 78,7 milyard dollara yüksəlib. 2003-2023-cü illərdə dövlət büdcəsinin xərcləri 1,2 milyard manatdan 36,6 milyard manata çatıb. Strateji valyuta ehtiyatları 2003-cü ildə 1,4 milyard dollardan 2023-cü il oktyabrın 1-nə 66,1 milyard dollara qədər artıb. 2003-2022-ci illərdə ölkə iqtisadiyyatına yatırılan ümumi investisiya həcmi 310,4 milyard dollar təşkil edib. 2003-cü illə müqayisədə 2022-ci ildə yoxsulluq səviyyəsi 44,7%-dən 5,5%-ə enib. Orta aylıq əmək haqqı 77,4 manatdan 839,4 manata yüksəlib. 2003-cü ildən sonraki dövrdə hərbi xərclərin 15 dəfədən çox artırılması, hərbçilərin xidmət və məişət şəraitinin yaxşılaşdırılmasından tutmuş ordunun ən müasir silahlarla, texnika ilə təchizatına kimi məsələlərin effektiv həlli, o cümlədən müdafiə sənayesinin formalaşdırılması, 20-dən çox hərbi zavodun yaradılması, 1200 adda hərbi təyinatlı müxtəlif məhsulların istehsalı, hərbi texniki sahədə dost ölkələrlə çox səmərəli əlaqələrin qurulması və inkişaf etdirilməsi və ən əsası isə ordunun döyüş qabiliyyətinin, hərbçilərimizin peşəkarlığının yüksəldilməsi istiqamətində atılan məqsəd yönlü addımlar son nəticədə Azərbaycan ordusunun dünyanın ən güclü orduları sırasına daxil olmasını şərtləndirdi. Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan silahlı qüvvələri həm vətən müharibəsində, həm də lokal antiterror tədbirləri zamanı peşəkarlığını, qarşısına qoyulmuş vəzifələri ən yüksək səviyyədə icra etmək məharətinə malik olduğunu bir daha nümayiş etdirdi. Artıq vətən müharibəsindən 3 il keçir. Biz həmin 44 günü yenidən günbəgün yaşayır, Azərbaycan əskərinin şücayəti və qəhrəmanlıq nümunələrini xatırlayır, şəhidlərimizin uca xatirəsini böyük sevgi və hörmətlə anırıq. 2023-cü il sentyabrın 20-sində 24 saatdan az vaxt çəkən lokal antiterror tədbirləri nəticəsində Azərbaycan silahlı qüvvələri, Ermənistan silahlı qüvvələrinin həmin ərazidəki bütün töküntülərini, hərbi infrastrukturunu sıradan çıxartdı və hərbi xuntanı ağ bayraq qaldırmağa məcbur etdi. Müharibədən cəmi bir il yarım sonra, 2022-ci il iyulun 19-dan başlayaraq, Laçın və Füzuli şəhərlərinə, Zəngilan rayonunun Ağalı, Tərtər rayonunun Talış və Laçın rayonunun Zabuq kəndlərinə ümumilikdə 679 ailə olmaqla 2717 nəfər keçmiş məcburi köçkünün qayıdışı baş tutmuşdu. İlin sonuna qədər ümumən 1400-ə yaxın ailə olmaqla 5300-dən artıq şəxsin geri qayıdışı nəzərdə tutulur. Bölgənin enerji təminatı məsələləri sürətlə həll edilir. Yeni 12 su elektrik stansiyası, 12 yarım stansiya istifadəyə verilmiş bir sıra istiqamətlər üzrə magistral qaz xətlərinin tikintisi həyata keçirilir. Ən ağrılı problem kimi ərazilərin minalardan təmizlənməsi istiqamətində işlər ardıcıl şəkildə aparılır. Artıq 100 min hektara yaxın sahə mina və partlamamış hərbi sursatlardan təmizlənmişdir. Ancaq nəzərə alınmalıdır ki, 44 günlük müharibədən sonraki dövrdə Qarabağda qalan Ermənistan hərbi birləşmələri perimetr üzrə böyük bir ərazini yenidən minalayıb və bu da həllini gözləyən məsələlərdən biridir. Əlbəttə, Azərbaycan dövlətinin potensialı mümkün qədər ən qısa zamanda bütün ərazilərimizi bərpa etməyə, Prezident İlham Əliyevin qeyd etdiyi kimi bu torpaqları cənnətə çevirməyə, oraya yenidən həyat qaytarmağa imkan verir. Hörmətli tədbir iştirakçılar, böyük insanlar xalqın lider idealını reallaşdıran tarixi şəxsiyyətlərdir.
öz təyinatlarını, missiyalarını dərk etmiş qəhrəmanlardır. Onlar millətin ali istəklərini rəhbər tutaraq, bütün enerjilərini, həyatlarını milli məqsədlərin gerçəkləşdirilməsinə sərf edirlər. Liderlər öz xalqlarını olduğu yerdən istədikləri yerə yüksəltməyi bacaran qüdrətli tarixi simalardır. Onlar artıq mövcud olan yolla getmirlər. Yeni yollar salaraq tarix yaradırlar. Bu tarixdə silinməz izlər qoyurlar. Azərbaycan xalqı xoşbəxt xalqdır ki, ölkəmizin müasir tarixinin qısa bir kəsiyində Ulu Öndər Heydər Əliyevin rəhbərliyi altında öz müstəqil dövlətini qurub və Prezident İlham Əliyevin parlaq liderliyi ilə tarixi qələbələrə imza ataraq güclü, suveren, müstəqil Azərbaycanımızın firavan gələcəyinə doğru zəfər yolunu inamla davam etdirir.